Bilirsinizmi ki, bu gün çoxumuzun sevdiyi, süfrələri bəzəyən şokoladın tarixi təxminən 4000 ildir və bu sevimli dadı necə çətin mərhələlərdən keçərək günümüzə gəlib çatmışdır. Dünyanın ən sevimli şirniyyatı olan şokoladın füsunkar tarixinə gəlin bir yerdə səyahət edək. Şokoladın 4000 illik tarixi qədim Mesoamerikada, indiki Meksikada başlayıb. İlk kakao bitkiləri burada tapıldı. Latın Amerikasının ən qədim sivilizasiyalarından biri olan Olmeklər kakao bitkisini şokoladına çevirən ilk insanlardı. Onlar şokoladlarını rituallar zamanı içir və dərman kimi istifadə edirdilər. Əsrlər sonra Mayalılar şokoladı içki kimi istifadə etməyə başladılar. Maya şokoladı bibər, su və qarğıdalı unu ilə qarışdırılmış, qovrulmuş və üyüdülmüş kakao toxumlarından hazırlanmış hörmətli bir qarışıq idi. Mayalılar bu qarışığı bir qazandan digərinə tökərək acı su mənasını verən xokolatl adlı qalın köpüklü içki düzəltdilər. On 15-ci əsrdə Azteklər pul vahidi kimi kakao paxlalarından istifadə edirdilər. Onlar həm də dünyanın ən sevimli şirniyyatı olan şokoladı təravətləndirici içki, afrodizyak və hətta müharibəyə hazırlaşmaq üçün içirdilər. Əvvəlcə yalnız içki kimi hazırlanan şokolad acı maye kimi ədviyyatlar və ya qarğıdalı püresi ilə qarışdırılırdı. Onun afrodizyak olduğuna və içənə güc verdiyinə inanılırdı. Bu gün belə içkilər çilate kimi də tanınır və Meksikanın cənubunda və Mərkəzi Amerikanın şimal üçbucağında yerli sakinlər tərəfindən hazırlanır. Şokolad 16-cı əsrdə Avropaya gəldikdən sonra ona şəkər əlavə edildi və o, bütün cəmiyyətdə əvvəlcə hakim təbəqələr, sonra isə sadə insanlar arasında məşhurlaşdı. Şokolad sözü qeyri-müəyyən etimologiyalı klassik Nahuatl chocolate sözündən gəlir və ingilis dilinə ispan dilindən daxil olub. Şokoladın İspaniyaya nə vaxt gəldiyini heç kim dəqiq bilmir. Əfsanəyə görə kəşfiyyatçı Hernan Cortes 1528-ci ildə vətəninə şokolad gətirib. Cortesin şokoladı Amerikaya ekspedisiyası zamanı kəşf etdiyinə inanılırdı. Qızıl və sərvət axtarışında o, əvəzinə Aztek imperatorunun ona verdiyi bir fincan kakao əldə etdi. Cortes evə qaydanda ispanlara kakao toxumu təqdim etdi. İspan şokoladı hələ də içki kimi xidmət etsə də, təbii acı dadı şirinləşdirmək üçün şəkər və bal ilə qarışdırılırdı. Şokolad tez bir zamanda zəngin və varlılar arasında məşhurlaşdı. Hətta katolik rahibləri şokoladı sevir və dini ayinlərə kömək etmək üçün onu içirdilər. İspanlar şokoladı çox uzun müddət gizli saxladılar. Şokolad qonşu Fransaya, sonra isə Avropanın qalan hissəsinə çatana qədər təxminən bir əsr keçdi. 1615-ci ildə Fransa kralı 13-cü Ludovik İspaniya kralı 3-cü Filippin qızı Anna ilə evləndi. Birliyi qeyd etmək üçün o, Fransanın kral məhkəmələrinə şokolad nümunələri gətirdi. Fransanın ardınca şokolad tezliklə Britaniyada xüsusi şokolad evlərində peyda oldu. Trend Avropaya yayıldıqca, bir çox dövlətlər Ekvador boyu olan ölkələrdə öz kakao plantasiyalarını qurdular. Şokoladın tarixi davam edir, çünki yemək Avropa aristokrasiyası arasında olduqca populyar olaraq qalır. Kral ailəsi və yuxarı siniflər şokoladı həm sağlamlıq faydaları, həm də tənəzzülü üçün istehlak edirdilər. Şokolad hələ də əl ilə istehsal olunurdu. Bu yavaş və zəhmətli bir proses idi. Ancaq sənaye inqilabı ilə hər şey dəyişmək üzrə idi. 1828-ci ildə şokolad presinin ixtirası şokolad istehsalında inqilab etdi. Bu innovativ cihaz qurulmuş kakao paxlasından kakao yağını sıxaraq arxada incə kakao tozu saxladı. Daha sonra toz mayelərlə qarışdırıldı və qəlibə töküldü. Burada yeməli şokolad çubuğuna bərkidi. Daha sonra eyni ilə şokoladın müasir dövrü yarandı. Bir neçə əsrdən sonra səhnədə Magnum klassik dondurma çubuğu görünür. 1989-cu ildə Magnum ilk dəfə bildiyiniz və sevdiyiniz klassik şokoladlı dondurmanı təqdim etdi.
Beləliklə, şokolad uzun və çətin mərhələlərdən keçərək yavaş-yavaş dünyaya yayılaraq sevimli qida rasionuna çevrildi. 20-ci əsrdə şokolad müharibə zamanı ABŞ əsgərlərinin qida rasionunda vacib sayılırdı. Hazırda bir çox ölkələrdə şokolad plantasiyaları, yəni kakao ağacları becərilir. Bu sevimli qida demək olar ki, bütün süfrələrin bəzəyidir. Şokoladın insana faydaları çoxdur. Beyində serotoninin nisbətini artıraraq yaddaş və qavrayış gücünü artırır. Antioksidant kimi fəaliyyət göstərərək ürəyi zərərli faktorlardan qoruyur və infarkt riskini azaldır. Tərkibindəki flavonoidlər və kalium sayəsində qan təzyiqini aşağı saxlamağa kömək edir. Xərçəng hüceyrələrini azaldır, enerji verir. Rahatlaşdırıcı təsiri olan triptofan sayəsində stresi azaldır və xoşbəxtlik bəxş edir. Bəs siz necə? Şokoladı sevirsinizmi? Şokoladın başqa hansı fayda və zərərlərini bilirsiniz? Bu haqda öz fikirlərinizi bizimlə bölüşün. Sevgi və hörmətlə, mən Yusif İsaq.